Hər vaxtınız xeyir olsun. Bəli, Müdafiə Nazirliyinin də qeyd etdiyi kimi bu gecə saat 2:40 radələrində Çəmbərək rayonunun Cil yaşayış massivindən Gədəbəy rayonunun Nova İvanovka yaşayış massivi Erməni silahlı birləşmələri tərəfindən atəşə məruz qalmışdır və qeyd edək ki, artıq qanunsuz Erməni silahlı birləşmələrinin Azərbaycanın müxtəlif istiqamətlərində atəşi pozmasının qarşısı alınmış və Müdafiə Nazirliyi açıq olaraq antiterror əməliyyatının başlanmasını elan etmişdi. Qeyd edək ki, əməliyyatlar ərazimizdə yerləşən qeyri-qanuni erməni hərbi birləşmələrinə qarşı yönəldilmişdi və yalnız legitim hərbi obyektlər hədəfə alınır.